Hər dəfə sosial şəbəkələrdə paylaşılan videolar daha nə dərəcədə bizi heyrətləndirə bilər deyə düşünürük. Bu dəfə isə fərqli bir hadisə ilə qarşınızdayıq. Belə ki, Azərbaycanda bir kişi at belində bankomatdan pul çıxarmağa gəlib. Bəli, bəli, yanlış eşitmədiniz. At belində bankomatdan pul çıxaran adam görmək istəyirsinizsə, elə isə bu kadrları diqqətlə izləyin. Bu video çarx sosial şəbəkələrdə maraqla qarşılanıb və çoxsaylı rəylər gəlib. Həmin kadrları təqdim edirik.